Qazax-Bakı yolunda Bakı istiqamətində hərəkət edən avtomobillərin ələt postu yaxınlığında böyük tıxac yaranıb. Hərəkət demək olar ki, tam iflic olubdur. Artıq sürücülər avtomobillərindən düşərək yolun açılmasını gözləyirlər. Əraziyə təcili tibbi yardım xidməti də cəlb olunub. Tıxacda qalma səbəbindən avtomobillərin əksəriyyətinin mühərrikində problemlər yaranıbdır. Sürücülər bildirirlər ki, xəstələri var, çox çətin vəziyyətdə yolun açılmasını gözləyirlər. Qeyd edək ki, sərtləşdirilmiş karantin günlərində qəbul edilən qərara əsasən, avtomobillər geri qayıdan zaman rayon qeydiyyatında olan şəxslər Bakıya buraxılmayacaqdır. Və nəticədə sərtləşdirilmiş karantin bitdiyi üçün növbəti gün sıx tıxac problemi yaranıb.